İlham Əliyev, yaddaşlara necə həqq olunur? 20 ildən çoxdur Azərbaycanı idarə edən, hakimiyyəti atasından təhvil almış İlham Əliyev əslində ölkəni necə idarə edir? Hakimiyyətin əlaltı mediasının tərif etdiyi Əliyev beynəlxalq təşkilatların hesabatlarında avtoritar lider kimi tanınır. Tənqidçiləri isə onu diktatura qurmaqda ittiham edir. Polislərə mən neyin yerim? Deyin. Mən onlara neyin yerim? İlham Əliyev kimdir? Müzəffər Ali Başkan. Yəni burada ləyaqətlə özünü aparan Azərbaycan polisi idi. Onu hər kəs bilməlidir. İlham Heydəroğlu Əliyev 24 dekabr 1961-ci ildə anadan olub. Ali təhsilini Moskvada başa vuran gənc İlhamın hətta 5 il Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunda müəllim kimi fəaliyyət göstərdiyi bildirilir. Şəhər çata-çatda. Lakin Əliyevin Azərbaycana qayıtmamışdan əvvəlki tarixçəsi dumanlı olaraq qalır. Onun əslində haralarda işləməsinə dair sübut tapmaq mümkün deyil. Onun tarixçəsində qeyd edilir ki, 1991-1994-cü illərdə özəl biznes sahəsində çalışıb. Bu tarix də Qarabağ müharibəsi dövrünə təsadüf edir. Bu, həm də ölkə prezidentinin müharibədən yayındığı və həmin dövrdə Türkiyədə dəri alveri ilə məşğul olduğu ittihamlarını ortaya çıxarmışdır. Qarabağda da olmayıb, deyir, xatırlayıram. Gör, nəyi xatırlayacaq? Atəşəsə qədər Azərbaycana gələ bilib ki, nəyisə xatırlasın. 1993-cü ildə gənc İlhamın atası Heydər Əliyev Azərbaycanda hakimiyyətə gəldikdən sonra ölkədə qohumların və yaxınların vəzifə tutma halları artır. Eləcə də eks-dövlət başçısının oğlu İlham 1994-cü ildə Dövlət Neft Şirkətinin vitse-prezidenti təyin edilir. Cəmi bir il sonra Milli Məclisin deputatı olan indiki ölkə başçısı başnazir vəzifəsinə qədər yüksəlir. Hər gün məlumatlar gəlir. Eks-prezident Heydər Əliyevin ABŞ-da kliniki ölüm dövrü 20 ili keçməsinə baxmayaraq, ölkədə hələ də şübhəli tarix kimi müzakirə edilir. Onun İlham Əliyevi son anda başnazir təyin etməsi, daha sonra hakimiyyəti bir neçə ayda indiki prezidentə ötürməsi, ümumiyyətlə, əslində nə zaman ölməsi, Əliyevlərin müxalifləri tərəfindən daimi tənqid hədəf olub. Seçkilər ərəfəsində küçələrə çıxmış on minlərlə müxalifətçi polis zorakılığına, polis idarələrində ağır işgəncələrə məruz qalır. Hesabatlarda ölənlərin və ömürlük əlil qalanların olduğu qeyd edilib. Müxalifət üçün səs-küylü, Əliyevlər üçünsə rahat keçmiş hakimiyyətin ötürülməsi nəticəsində İlham Əliyev 2003-cü il oktyabrın 31-də vəzifəsinin icrasına başlayır. İlham Əliyevin kürsüsü gör nə qədər insanın kör olmuş gözün üstündən keçib, əlil olmuş insanların üstündən keçibdi, həyatını qurban vermiş bu yolda, yəni demokratiya uğrunda, ədalət seçki uğrunda şəhid olmuş insanların cəsədləri üstündən keçibdi. O cəsəd üstündən hakimiyyətə keçib, o xalqı sevmədiyi kimi xalq da onu sevir. Əliyevin 20 ili yaddaşlarda necə qaldı? Azərbaycan həbsxanalarında hal-hazırda 200-dən çox siyasi məhbusun olduğu bildirilir. Bu, ölkə ictimaiyyəti üçün yeni xəbər deyil. İlham Əliyevin 20 illik hakimiyyəti dövrü müxalifləri üçün həm psixoloji, həm fiziki təzyiqlərlə yadda qalıb. Beynəlxalq hüquq müdafiə təşkilatlarının bəyanatlarında ölkənin adı tez-tez hallanmaqla yanaşı, Azərbaycanın demokratiya xalının da hər keçən gün geriyə getməsini müşahidə edirik. Bugün Azərbaycanda iqtisadi sahədə, siyasi sahədə, xarici siyasətlə bağlı elə vəziyyət yaranıbdır. Bəzi hallarda mənə deyirlər ki, bəlkə biraz yavaşlayaq, bəlkə bu qədər sürətlə getməyək, çünki bəziləri bunu gıcıqlandırır. Azərbaycanda azad medianın boğulması prosesi son həftələr intensiv şəkildə müşahidə edilir. Əliyevin idarəçiliyi dövründə onun haqqında tənqidi yazıları yazmış jurnalistin şübhəli qətlindən tutmuş, onlarla media nümayəndəsinin həbsə atıldığının
şahid olmuşuq. Prezident İlham Əliyev jurnalistlərin dostu mükafatını layiq görülür. Mətbuat Şurasının sədri mükafatı dövlətimizin başçısına təqdim etdi. Bəs araşdırmaçı jurnalistlər əslində bizə nə demək istəyir? Təkcə 2016-cı ildə dünya tarixində ən böyük məlumat sızıntısı hesab edilən jurnalist araşdırması Panama Papers. Digər böyük araşdırma layihələrində olduğu kimi Əliyevin qızlarının adı bu sızıntılarda da hallanır. Ümumiyyətlə, ölkə başçısının ailə üzvlərinin adı istər beynəlxalq jurnalist araşdırmalarında, istərsə də yerli jurnalistlərin korrupsiya hesabatlarında ön sıralarda yerini tutur. Əliyevlər ailəsi dünyada Londondan Dubaya onlarla mülkün, Panamadan Maltaya qədər pul yuma mexanizmlərinin sahibi kimi məşhurlaşıb. Mən soruşmaq istəyirəm, Əli Əhmədov, İlham Əliyevin bu ölkədən çıxartdığı 48 milyardın kağızını gətirib, 75 milyon Dubai mülklərinin kağızını gətirib, New York məhkəməsinin təsdiq elədiyi şəxsən İlham Əliyevin aldığı rüşvətin kağızını gətirib, dünyanın müxtəlif ölkələrində Əliyev ailəsinin bu ölkədən oğurlayıb çıxartdığı mülklərin, vəsaitlərin, maliyyə vəsaitlərin kağızını gətirib, əgər o gətirməyibsə, mən onların hamısını gətirmişəm, bank hesabları ilə birlikdə gətirmişəm. ...2015-2016-cı illər ərəfəsində ölkədə islahatlar söhbəti dolaşmağa başladı. Hər kəs islahatdan danışırdı, amma necə və nə zaman olacağını bilmirdi. Hətta bəzi müxalif ictimai-siyasi fəallar belə bu islahatların olacağından, İlham Əliyevin dəyişikliklərə gedəcəyindən danışırdı. Bəzi hallarda məmurlar vətəndaşlara yuxarıdan aşağı baxırlar. Onları saymırlar, onları təhqir edirlər. Qudurqanlıq edirlər. Bütün bu hallar var. İslahatların adı isə çox vaxt Mehriban Əliyeva ilə birgə hallanırdı. İlham Əliyevin xanımı ilə onun prezident seçilməsindən 2 il sonra deputat seçilməyə başlamışdı. 2005-ci ildən sonra 3 dəfə deputat kürsüsünə yələnmişdi. Və 2017-ci ilin qışında, fevral ayının 21-də İlham Əliyev onu ölkənin ikinci adamı, vitse-prezident təyin etdi. Mənim sərəncamımla Mehriban Əliyeva Azərbaycan Respublikasının birinci vitse-prezidenti vəzifəsinə təyin edilib. İslahatların da quyruğu görünməyə başlamışdı müxaliflər. Ailə hakimiyyətinin daha da gücləndiyini bildirirdi. Atası Heydərin dövründən qalmış köhnə, iri məmurlar isə bir-bir vurulurdu. Məmurlara aid bizneslər Mehriban Əliyevaya məxsus Paşa Holdingin əlində cəmləşirdi. Bu proses çox sürətlə gedirdi. Ən son bu il köhnə iri məmurlardan Kəmaləddin Heydərovə məxsus Gilan Holdingin son səhmləri də Paşa Holdingin əlinə keçdi. Əgər kimsə bir balaca indi özü üçün iş qurursa, gəlirlər, bir zəli kimi yapışırlar bunun bədənindən, sorurlar onun qanını. Beləliklə, ülkədə islahat nağılı klanların və köhnə məmurların sıradan çıxarılmasına xidmət etdi. Yerinə isə artıq ülkədə böyük bizneslərin demək olar hamısına nəzarət edən ailə hakimiyyəti qaldı. İnşallah ki, Qarabağa gedin. Mən sizə qeyd edəyəm. Çox-çox sevirəm. Qarabağ münaqişəsi 30 ildən çoxdur ölkənin, elə son illərdə dünyanın da əsas mövzusudur. Bu münaqişə hər iki tərəfdən 10 mindən artıq şəxsin ölümünə səbəb olub, milyonlarla insanın həyatına birbaşa təsir edib. Təkcə 2-ci Qarabağ müharibəsində Azərbaycan 3 mindən artıq itki verib. 1-ci Qarabağ müharibəsindən sonra 1 milyona yaxın Azərbaycanlı köçkün düşüb. 2-ci Qarabağ savaşında isə 100 mindən artıq erməni öz evlərindən köçməyə məruz qalıb. Müxalif lider Əli Kərimli bildirir ki, İlham Əliyev ordunun Qarabağ üzərində zəfərini öz adına PR vasitəsinə çevirir. Biz bu hökumətdən heç nə istəmirik. Sadəcə bu hökumətdən istəyirik ki, bu millət rahat yaşasın. Heç kim öz balasının yanında aciz olmasın, evinə gələndə bitkə çörəyi pulu olsun. Son dövrlər həbs dalğasına məruz qalmış Abzas media əməkdaşları da daxil. Araşdırmaçı jurnalistlər üzə çıxarmışdı ki, indi Qarabağda Əliyevlərin biznes məkanına çevrilir. İlham Əliyevin yaxınlarına məxsus şirkətlər milyonluq layihələri icra edirlər. Qazilər isə yenə şəraitsizlikdən giləylənir, tez-tez aksiyalar keçirir,
özlərini yandıraraq, asaraq intihar edirlər. Ölməliyəm özümü, öldürün gələ mən özümü. Sonuncu prezidentlik dövrünün yekunlaşmasına bir il qalmış. İlham Əliyev növbədən kənar seçkiyə gedir. Siyasi şərhçilərin bəzisi bunu onun Qarabağdakı qələbəsi ilə əsaslandırırlar. Yəni, İlham Əliyev populyarlığının pik nöqtəsində şəriksiz lider kimi yenidən öz kürsüsündə yerini möhkəmlədəcək. Ölkə daha 7 il onun nəzarətində olacaq. Son çıxışlarında Avropaya doğru getməyi hədəfləmədiyini deyən İlham Əliyevin ölkəni hara aparacağı bəlli deyil. Görünən yalnız odur ki, özünü Qafqazın lideri sayan ölkənin yeniyetmələri, gəncləri çıxış yolunu xaricə üst tutmaqda görür. Hətta hakimiyyətin bütün imtiyazlarından faydalanan məmurlar belə büdcədən taladıqlarını başqa ölkələrə daşıyır. Övladlarının ölkədən kənarda həyat qurmasını istəyirlər. Qopşa Azərbaycan qul bazarının yıxsın, 2 milyona söhbətdir. Hələ rayonda azından ölənlər var nə dursun. Buradakılar nə qədər adam görürsən, ölmək istəyir, ölə bilmir. Ölkənin 30 illik Əliyevlər tarixi isə növbəti 7 ilinə qədəm qoyur. İlham Əliyev dəfələrlə rəqiblərini və siyasi-ictimai fəalları fikirlərində çaşdırmış, dəfələrlə yönünü dəyişmiş siyasi fiqur olaraq adını tarixə yazdırır. Lakin bu dolaşıq tarix kənardan baxan jurnalistlər üçün asan tərcümə edilir. Hakimiyyəti atasından təhvil almış İlham Əliyev rəqiblərini sıradan çıxarır, rəqibsiz seçkilərə gedir. Hər tarix addımı isə şəxsi bizneslərinin genişlənməsinə gətirib çıxarır. İndi İlham Əliyevin nəinki rəqibləri, heç atasının dövründən qalmış köhnə dostları da yoxdur. O, 62-ci ad gününü tez bazar təyin edilmiş seçki şənliyi və savaş nəticəsində belə bizneslərini genişləndirən ailəsi ilə birgə keçirir.